Dadın qətilləri siyasidir. Dadın qətilləri siyasidir. 4 avqustda feminist fəallar Xəzər rayon polis idarəsi qarşısında aksiya keçirib. Aksiyanın səbəbi fəalların Sevinc Məhərrəmovanın ölümündə polis hərəkətsizliyini əsas hesab etməsi olub. Sevinc Məhərrəmova əvvəllər də həyat yoldaşı tərəfindən dəfələrlə zorakılığa məruz qalsa da bununla bağlı lazım addım atılmayıb. Fəallar Xəzər rayon polis idarəsinin qapısına qırmızı boya töküb və bununla da ailə daxili zorakılıq hallarında polis hərəkətsizliyinə etiraz edib. Aksiya zamanı 3 fəal və 3 jurnalist polis əməkdaşları tərəfindən saxlanılıb və onlar polis idarəsində kobud rəftar və təhqirə məruz qalıb. Aksiyanı işıqlandıran jurnalistlərdən mikroskop medianın əməkdaşından zorla canlı yayımı silmək tələb edilib. Polis mayoru Elnur İsmailov yalnız videolar silindikdən sonra jurnalistləri sərbəst buraxacağını deyib. Bəs qanun nə deyir? Polis jurnalistlərin çəkilişinə müdaxilə edə, onların çəkdiyi görüntüləri silə bilər? Hüquqşünas Səməd Rəhimli deyir ki, polis əməkdaşı jurnalistin çəkdiyi kadrları silə və ya silinməsini tələb edə bilməz. Polisin video çəkiş edən şəxsdən çəkişi dayandırmasını tələb etmək üçün onun həmin anda qadağan olunduğunu sübut etmək öhdəliyi var. Xüsusilə də bu çəkiliş aiddirsə, hər hansı bir ictimai etirazın deməli, əks olunması, əks etdirilməsindən bağlıdırsa da, bu halda həmin ictimai etirazın əks etdirilməsi məsələsində polis xüsusi bir hal göstərməlidir, xüsusi bir təhlükə hal göstərməlidir ki, nəyə görə çəkilişin aparmasına mane olmayacaq. Amma heç bir halda polis, əgər orada bir daha təkrar edirəm, yetkinlik yaşına çatmayan şəxslər və yaxud da ki, özəl həyatla bağlı xüsusi bir hal yoxdursa da, polis həmin çəkilişin silinməsini tələb edə bilməz. Ümumiyyətcə, bu məsələlər, yəni yetkinlik yaşına çatmayan və özəl həyatla bağlı məsələlər belə daha sonra məhkəmə qaydasında həllini tapa bilər. Yəni polisin hadisə yerində belə buna müdaxilə edib etməməsi məsələsi, yəni ciddi bir hal olmalıdır ki, polis bunu nümayiş etdirsin ki, buna mane olmaz. Yəni bu məsələlər belə yekunda məhkəmə qaydasında həll olmalıdır. Polis idarəsinin qarşısında çəkiliş aparan zaman polis əməkdaşları mütəmadi olaraq çəkilişi dayandır, çəkmək olmaz kimi ifadələr işlədir. Lakin polis binasının həyətində baş verən ictimai etirazı işıqlandıran jurnalistlərin fəaliyyətinə polis əməkdaşları heç bir halda mane ola bilməz. Bu, Azərbaycan Respublikasının qanunlarına ziddir. Eləcə də kütləvi informasiya vasitəsi fəaliyyət göstərən şəxslərə fəaliyyətinə müdaxilə edilməsi həm cinayət qanunvericiliyi qaydasında, həm də inzibati xətalar qanunvericiliyi qaydasında qadağan edilibdir. Bundan əlavə Azərbaycanın götürdüyü beynəlxalq hüquqlar ciddi Avropa İnsan Hüquqları Konvensiyasının 10-cu maddəsi mülk və siyasi hüquqlar haqqında beynəlxalq paktın 19-cu maddəsində Azərbaycanın götürdüyü ifadə azadlığı öhdəlikləri var ki, bu onlara ciddi. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Elşad Hacıyev mikroskopa bildirib ki, jurnalistin əlindən kameranın hər hansı formada alınması yol verilməzdir. Bu halla qarşılaşdıqda jurnalist və ya təmsil etdiyi qurum Daxili İşlər Nazirliyinə müvafiq qaydada müraciət edə bilər. Polis haqqında qanuna əsasən isə polis əməkdaşları hüquqa zidd davranarsa, intizam məsuliyyətinə də cəlb edilə bilər. İntizam məsuliyyəti ən yüngül halda polis əməkdaşına töhmət və ya xəbərdarlıq edilməsi, ən ağır halda isə işindən xaric edilməsi ilə nəticələnə bilər. Aksiya zamanı saxlanılan fəallar və jurnalistlərlə bağlı protokol tərtib edilmədiyi halda Xəzər rayon polis idarəsində onların şəkilləri çəkilib. Burada iki qanun pozuntusu baş verib. Birincisi, tutulmuş şəxs barədə protokol tərtib edilməyib. İkincisi isə sənədləşdirilmə işləri aparılmadığı halda onların fotoları çəkilib. Şəxsin foto şəkli o halda çəkilir ki, çəkilə bilər ki, həmin şəxs barəsində inzibati xəta protokol tərtib olunur. Həmin şəxs polis hesab edir ki, həmin şəxs inzibati xəta törədibdir və inzibati xəta törətdiyinə görə onun məsuliyyətə cəlb edilə bilər. Əgər belə bir icraat varsa, bu icraat çərçivəsində polis şəkil və video sübutlar əldə edə bilər. Amma bunun xaricində olan hallarda polisin yəni şəxs barəsində hər hansı bir icraat aparmırsa, o halda polisin bununla bağlı şəkil, foto şəkil çəkmək kimi də səlahiyyəti olmur. Polisin hər hansı bir şəxsi düzür, yəni mənim subordinasiyamda, tabeliyimdə qarşındadır, mən sənin foto şəklini çəkirəm deməyə haqqı yoxdur. Belə saxlanma halları zamanı Daxili İşlər Nazirliyinin rəsmi açıqlamasında saxlanılanlarla profilaktik söhbət aparıldığı deyilir, amma bunun qanuni əsası yoxdur. Saxlanma baş veribsə və şəxs polis idarəsinə aparılıbsa, bu zaman protokol tərtib edilməlidir. Yalnız prokurorluq şəxsləri çağırıb onlara qanun pozuntusu törətmək ehtimalları ilə bağlı xəbərdarlıq edə bilər.